Salam, hörmətli izləyicilər, kanalımızın abunəçiləri. Haradayıq biz? Qələbə kubokundayıq, üçüncü turdur və günün ikinci oyunu. Kimlər qarşılaşır bugün? Yaşıl formada Şərqərb Nəşriyyat Evi Bakı təmsilçisi və onların rəqibi kim olacaq? Onların da rəqibi... Qan su yerinə axacaq, qan su yerinə axacaq. Qan su yerinə axacaq, qaqsa konkret su, dediklardır. Dediklardır və onların da rəqibi kimdir? Onların rəqibi Bazdı Bortinski komanda Real Madrid PB, bəli. Peniyə Baku, bəli, komanda bugünləri tam Bayboy gəlib. Və görə indi inşallah nə olacaq? Biz də yavaş-yavaş keçək, öz mövqeyimizi tutaq. Və biz də inşallah bu oyunda başlayacaq. İki komanda da qələbi oynayacaq, heç kim bu günləri. Heç kim bu günləri. Topla döyülməyə gəlmir, bilirsiniz kimi, ancaq və ancaq qələbə. So, biz hazır. Komandalar hazır, biz hazır. Tam Bayboy. Düzdür, bu günlər Real Madrid edib ki, bir də seyrək gəlib. Adətən 2 avtobus adam gəlir, bu zəvər 1 avtobusdan kifayətlənə bilər. Yox, hakim, başa sarı out məsələsini zahir edir. Yerə biraz qabağa qoyub başlaya bilərsiniz. Yox, fit verildi və centrimen skoy pas getdi rəqibə. Vəndə başım, baxaq görək. Komandaların heyətinin baxım yox, kim var, kim yox, yaşlılardan başlayıq. Qapıda Orxandır. Şərq Qərbin kalesində. Mərkəzdə Şakom, sağda Bayram, solda deməli, Qaltayev, Maqə mərkəzdə İlahi, Mehdi İlahi və qabaqda da Samir Qəmanlanın Canciyəli kapitanı. Oy, ata kişi, vamil, hop, keşşi hərəkətlər. Bugünkü oyunda hələ ki, mən favorit görmürəm, yana çıxı biraz. Xaroş, yaxşı bir zərbə idi. Coşidən gəldi, amma qapsiz Orxan yerində idi. Tak, deməli, əksdərəv Real Madrid qəmaz. Real Madrid, Peniyə Baku. Yəni, Real Madridin fan klubudur qəmanda. Fərid yaxşı oynadı, coşşi, Fərid yox. Qapıda Emin Əsədov, müdafiədə Fəridlə Rəvanoy Kərmov, Rəvanoy yazar, hücumda desən Coşçi ilə, oy, qaşı oynadılar burada, Mehdiyev İlahi, Qatayev, ay, ata Şivami ilə Coşçi ilə hücumda oynayacaq, Cocu, hamı Cocu deyir, modu. Oy, göşək gedir Qaltayev, baxır Qaltayev, basını verdi, yox, imkan vermədilər, Şako, və daha bir av. Şako. İlahi, Mehdiyev İlahi, komanda liderlərindən biri, Bayram gedir, oy, Bayram gedəcək. Şivamil, arxaya oynadı. Fərid Sağcınaha. Düzü yavaşa gedir, sola bas, köşe, Rəvan Kərimov. Sağa oynadı. Hoppa, sol cinaha, Fərid, Amamil. Hələ ki, yavaş topu gəzdirirlər. Hələ ki, Real Madrid topu yavaş gəzdirir, sağca hücum davam edir. Yav. Cocu gidin, cocu basını verdi və Kərim Rəvani zərib basıdı, zərib edəydi bu, belinmədi, Samir, qaşşəy, cız, ay kimdir, heç zədi yox idi. Lahi,
Pas keçmədi. Əziz yaxşı oynadı. Bravo Əziz. Arxaya. Emin Əsədov. Gedin oyunda oyun. Gedin oyunda oyun. Bəli gəlməyin. Lahi. Sağa. Samir. Alın. Keçmə yolmur. Komandaların mövqeyindən və xallarından biraz bəhs edək. Real Madrid 2 oyuna 3 xalı var. Komanda birinci oyunda 2-yə Fan klubu məğlub elədi böyük hesabla. İkinci oyunda isə veteran komandası məğlub olar 2-3 hesabı ilə. Eyni aqibətdə mən deyərdim ki, elə Şərqəb komandası yaşadı. Komanda coşu içəri bir pas sönüyor dəqiqdir. Eyni. Şahin gecikənləri hücum bildin də. Əziz yaxşı top sağalı Fərid. Sağa Cocu. Yox. Cocu keçəm. Ey Cocu deyir imkan vermirlər oynamağa. Emin Əsədov. Əsədov Emin. Uzun bir ötürmək. Ya belə. Əla bir pas idi barmağını göyə qaldır dirək yaxşısın. Hücum gəlcəndən. Orxan. Uzun bir atış. Qadayev təpədə yox. Emin Əsədov birinci. Emin bir çıxdı. Ve uzaqlaşdılar. Hə, deməli keçən Şərqəb komandası. İlk oyunu Vüsal Rentakarın oynadı. Vüsal Rentakarı məğlub edilər. Səhv edəməmsə 2 top fərqi ilə məğlub edilər. İkinci turda isə Şərqərb işi Zəfər komandasından qarşılaşdı və Zəfər komandası bildiyiniz kimi bu turnirin iddialı komandaların biridir və səhv edəməmsə 5-1 hesabı ilə məğlub oldular. Cözi, şey, abla, nəyələr, hamızı karateist, marateist, hamızı, nə var? Maşallah, tüftü gözləmir, hamızı karateist, var. Bayram, başlayıza qalatın. Давай, yetti. Let's go. Şaka. Şaka, xoroş. Qəşək. Samir yaxşı bir ötürməkdir. Biraz çox sürətli alındı. Qaldı evdə hep üstü yüzü malıyız. Arada bile paslar ver gidiyor bırak. Aziz. Aziz. Uzun bir ötürməyə Amil. Amil'in qəşək zərbələri var. Qoya bilər. Qapıya Lüboy Mamin. Oy, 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 oy. Son anda alqışlara alqışlara layiq dəqiqədən qapçı son anda qapıya gedən topu yerdə uzanmışdı yerdə yatmışdı orada Raskoladuşka da qoymuşdu amma gördü ki top gedir qapıya yaxın orada vıcın qələdi və çıxartdı Orxan tez attı yerdə var Samir getdi Samir də biraz qapıya buradan iyi ay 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 deyəsən bu kontra atakaları biz çox görəcəyik biraz boşluq var Real Madrid heyətində. Yəqin ki, o da nə ilə əlaqəli. Çünki komanda bildiyiniz kimi bundan qabaq elə bir ki, o paralel meydançada o birisi çempionatda oyun keçirildi və yəqin ki, komanda biraz Yüngül Valinski yorulur. Xəlil Hakim yarışmanın baş sağ ol yaxşı olsun nədəsən görsən misən gözüm gəldi bu qapısından möhtəşəm qapısıyız möhtəşəm qapısıyız devam vura bilər buradan düz Dediyim kimi bundan qabaq başqa bir oyunda idilər. Ona görə də bir komanda yorulub, morulub, bir çətin əlbəttə ki. 2 oyunda abada. Əlaçı, əlaçı. Bab belə qəşəng paslar ver. Şaka. Uzun. Oy, nə var üzrün Şako? Nə demək izləyirlər? Şako məli. Şah məhdə. Şah. Vay da adını deyəmədim. Şahməddin. Şahməddin deyəsə. Şahməddin. Səhvrəmsə yəni belə də alır. Birdən səhv deyirəm. Vurarlar, eləyərlər, güllü ilə qoyarlar. Kərimov Revan. Sola. Əziz. Topdur eləyə bilər. Yox. Yaxşı darda Revan. Cız.
Şöyle aziz. Bu bayram direkt gedin ayına, gedin ayına. O ayına gedin ayına. Coşi. Bakır kim o niye ağalar revan koy kapıya sana der yok. Ağlanma dayak değil. Orhan ne dün koçsun ömrü ele kötülün. Ne gev kirmiş ağzıma. Bayram, bayram, bayram. Hoppa, haroş. Eşere kətler. Sola bir pas, Gazikhanov. Oy, oy, sen alay köşe. Gazikhanov Novruz meydançaya daxil oldu. Böyle hardan geldi ha Gazikhanov. Biraz ona gecikirler ama ev yok kimse. Tak. Baroş. Barba gedi topu oranda. Coşi. Aziz. Gazikhanov. Gazikhanov. Gazikhanov'u biraz zincir var burada biraz itelediler. İteleme fenden istifade edildiler. Gazikhanov biziz kimi bu turnirin. Bu turnirin belki de en güçlü genç oyuncusudur. Karoş, gol, Harry. Muhteşem, Aziz. Aziz, bravo, Aziz. Bravo, Aziz. Bravo, bravissimo. Bravo, bravissimo. Terlan da meydançaya daxil olub. Bir kardeş, Xəzər TV'nin formasında. Xəzər TV'nin formasında. Ne oldu? O ne baş verdi? Rapsiz yerden. Rapsiz yerdedi. Neyse. Diğer parmağı çıkıp ne demezse başa düşmedi. O oyun devam edebilecek mi yoksa yok. Onu bilinmeyecek. Bu vaziyet de işte yaşı diyor. Tamamen bildiğime göre bu oyunda ikinci kapısı yoktu. Ne olabilsin Fuat girebilir maksimum. Yok. Neyse hele ki vaziyet o değil. Hele ki kasat değiller neyse orada değiller. Davay. Gönlün ağaçsın neyse yok parmak çıkıp diyersen söhbet siliyozdu. Kimisi kapıya koymak istiyorlar. Kim kapıya gelecek? Yok. Çok bir çetinandı. Kimse kapıya durmalı yakın ki. Fuat geldi. Ne oldu demesi ne başladı? Fuat sen aktarık. Sen yok. Sen yok. Sen yok. Hakim saklayabilir. Ne oldu ne başladı? Diyesen düzeldi. Yok hala yok. Diyesen yok. Vaziyet yakşı değil. Eks tarafta top çilir. Oyuncu tap top tap top. Terlan. Terlan Vizli Sushi. Her yerde, her yerde çıkır, gol vurur. Kaçmadan gol vurabilir bu adam. Baba adam kaçmadan gol vurabilir. Ne oldu, ne baş verdi? Oyuncu kapçı diyesen. Ne meseledi? Parmağı çıkıp. Ne olur? Kırılığı. Vakta stop, vakta stop işte. Böyle demeli, kapçı, kapçını değiştiler. Komandanın rehberi Zemezade
Sahil meydanı biriş. Kapıda değiştiler. Sahil geçti kapıya. Komandan rehberim. Özce vaxta devam getdik. Devlet de hakimdir. Kompensasiya edəcək. Çitirilən vaxtlar bizə həm də videonu dayandıran bizə vaxt saxlamışdıq. Ne boşum. Her şeyde kompensasiya olacaq. 1-0'dı hesabım. 1-0'dı və görə indi Şərqəb komandasının cavabını olacaq məsələyə. Aziz, Xaruş, Kərimov gedir. Oynamaq lazımdır. Samir. İlahi, Mehdi İlahi. Çivik oyuncu istabı. Hop hop. Ona bak. Oy oy oy. Aziz. Sağa. Azikhanov. Hoppa. Geçecek. Sola bir yarı pas. Kərimov. Gol ala. Ne oldu, ne baş verdi? Kim vurdu? Golu bilmedim. Hafta gol oldu yoksa. Yoksa hafta gol oldu yoksa. İnteresli vəziyyət yani. Gol oldu yoksa hafta gol oldu. Tam birbirine baktı bile interesli. 2-0. 2-0. Bayram. Bayram, bayram, bayram gelir, bayram gelir, bayram. Top elə kimi yazılı. Hedonu bıraktılar. Heydərli Heydər meydançıya girdi. Real Madrid niyetine ilahi. İlahi, ilahi, ilahi. Zörbəsi kapıya. Kabağın kəsdə Qatayev. Babat, babatsan, babatsan. Yox, yaxşısan, yox. Kaşı Hedon. Hedon girdi meydançıya. 8 növbe oyuncuyuz. Hedon. Enini kürək oyuncuyuz. Kazikhanov. Aziz. Yaxşı, coşu, Qazikhanov. Mərkəzə. Ay, yoo. Nə qarşısın, nə qarşısın, ay. Nə qarşısın, ay. Qatayev. Çaka. Dili. Dili qarşı keçəcək. Tərlan yağış oynadı burada. Top orunda yox. Aziz. Aziz birincidir, Aziz. Aziz həmişə Aziz olasın, Aziz. Coşu. Mərkəzə səhv götürməli. İli. İli, ili, ili. Gedir, ili. Hop. Oy, oy, oy. Bir dənə də yox. Kömək yoxdur. Gəldilər. Qaltayev. Top itirilə bilər. Qaltayev yaxşı oynadı. Şako. Qaltayev. Qaltayev. Zərbəsi. Emin Əsədov. Emin Əsədov. Bravo, Emin Əsədov. Kontratak ola bilərmi? Qazikhanov. Qazikhanov. Zərbə mövqəyə çıxacaq. Yox. Çox getdin dibə. Və top itirildi. Qapıdan sahil başlayır, Səmənzadə Zahir, Möhtəşəm Skoyev, rəhbər, həm də qapçist. Totrelli, Hedo. Hedo baxır, dilə qapıya vurmaq lazımdır. Sahili qoyduğa qapıya rəhbər deyir, mən nə biləyim qapçısı nədir Məti. Yazıq deyir, variantım qalmadı, getdim, girdim qapıya. Qaltayev, Samir. Yox. Yavaş, yavaş, qollara yaxınlaşır Şərqəb, amma hələ vuran yoxdur. Hələ ki vuran yoxdur, Coşiyev. Koşu sağa, Hedo, Hedo, sola, Tərlan, iyi, orada sen vurdun, hadi, Hedo, sek sağa, yok, out, Aziz tez başladı, Hedo, pas geçmedi, Şaka, arxıya, arxıya Aziz, Aziz bu günleri çok rahat ve konkret oynuyor, konkret oynuyor, yani ne, ne oyana, ne boyana. Sola bir pas. Coşi. Coşi zərbə və çox da zərbə. Bravo Sahil. Möhtəşəm bir seyvidə qıdın. Ela ili. Və qapıdan. Sahilleri belə. Belə pavarotlara məni həyat aldıramamışdı. Belə pavarotlara məni həyat aldıramamışdı. Riski top. Riski dəyişdi mövqeylərin. Qazikhanov. Pas geçmir. Şaka. İyi, Samir. Ay, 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 ay. Samir komandan Zanziyar kapitanı. Qazikhanov. Mok, Qaltayev Maga. Tanınmış. Tanınmış Sima Qaltayev Maga. Emin. Oy, oy, oy. Çok soyuq Kalinski. Çok soyuq Kalinski basıydı. Tərlan. Tərlan, Tərlan. Hop, hop. Ala. Coşi. Qazikhanov. Aziz, Hedo, içeri. Tərlan, vurma lazımdır.
Köşe yok. Trelli. Arabiyara pası. Ay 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 başka bu gol. Yok. Bravo. Bravo. Bravo bravissimo Aziz. Muhteşem. Muhteşem. Son anda yakın soktu orada. Ay. Aman ben diyerdim ki çok boşluk var. Açık futbol oynuyor. Real Madrid bende çok həddindən artıq açıq futbol oynuyor. Zayıştıdan düşünen yoktu. Yəqin ki evini məşq etdirirlər, emin biraz. Qoy təhbətəkləri işləsin, biraz təhbətəkləri işləsin, zərbələri görsün. Bəzə emin işləsin. Emin ümumiyyətcə bir dəfə demişdi ki, mən elə bir komandayat ki, elə bir zəif komandayat ki, mənə topla döyüsünlər orada. Tün oyun, oyun boyu ancaq topla döyüsünlər. Anca və ancaq topla döyüsünlər. D Liqada ən zəif komandayat. D Liqada ən zəif komandayat. Topla döyülüm oradan da. Sırf məşq baxımından, yəqin ki sırf məşq baxımından istəyirdi. Yəqin ki öz tapşırıqı deyir, Zahid de çox meyillənməyin. Qabaqda oynayın, Zahid de çox meyillənməyin, qoy təhbədə gəlsinlər. Biraz işləyə bizə. Qazikalov. Səri bir pas keçmədi, Bayram. Dili. Aziz, aziz, çox rahat oyun, tərlanıb rəndər. Həşimov Tərlan 10-cu vizisi şey 10-cu profesional 10-cu doktor 10-cu doktor Tərlan yes. Sola Hedo. Bu da baxır Hedo Tərir. Nono. Sola Tərlan Həşimov. Qəşəyət. İki Tərlan burada biraz bir-birinə başa düşmədilər. Şako uzun bir ötürmə və 1-1-ci. Kim var deyir, bir yaxın gəldi lan. Hələ bir tərəfdən deyir Tofi. Tərlan. Xoruş Əşimov, Hedo. Sola, Aziz. Ay, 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 ay. Bu nə qol idi belə, Intrizanski girdi olan şeydi. Gözlənilmədən, gözlənilmədən yenə Aziz birini vurdu. 3-0 oldu hesab. Hesab 3-0 oldu, deyə top balacaq, nəsə, top dıngılı iş nəsə. Top hələ dir yetişmir. Top hələ yetişmir. Hələ balacadır. Top hələ dir yetişmir. Top hələ balacadır. Qalpayev. Dəqiq deyil. Qalpayevın da zərbəsi dəqiq deyil. Qazikanov nunu. Biraz yorğun göstərilər üçün. Qazikanov. Edo. Solcudanla. Əh, alınmadı. Niyaz zızızı. Niyaz zızı. Meydan içə girdi. Niyaz zızı. Qaşır. İli, ili gedir, ili gedir. Yox, yox. Aziz geçə bilmir. Aziz. Aziz. İyi, Hedo. Çöldə. Sarıqət. Hedo'ya sarı. Hedo'ya sarı kart verdiler. Hedo'ya sarı kart. Hedo'ya sarı kart. 2 metre mesafe vermediğine göre. Nagiyev Senan. Olay işledi sana. Biraz buksabat bir aradan. Kazikanov. Herkese. Niyazlızlık. Aşimov. Hedo. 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 Kaşı her yer fırır. Hopa. Keçirde bilmedi. Bayram, iyi, yox. Və kontratakada çimbirədilər və yenə Aziz. Və yenə də Aziz və out. Niyaz başlayacaq özü, profesional ultist. Kazikanov, Hedo, Niyaz, bas keçmədi. Niyaz, Niyaz, baxır, Niyaz, hop, hop. Xoruş Niyaz, Niyaz gəlir, bazar, qabiliyyət çox. Nunu! Alınmadı. Şəyli. Uzun bir paz və yavuzdan Emin Əsədov, Emin Əsədov çıxır, dana qabiliyyətdir qapçıdır. Nə, nə oldu? Qol oldu, qol oldu deyəcən, bəli, qol oldu deyəcən. Qol oldu. Qol oldu. Boşa düşmədi mi? Qol idi ki. Qol oldu ki. Boşa düşmədi mi?
Mənə elə gəldi ki, top çöldən girdi içəri. Belə bir təəssürat yarandı. Hesab 3-2-dir. Eli. Faroş. Eli gedir, eli gedir, eli gedir, eli. Gol. Daha bir gol ve hesab neçə oldu? Hesab 3-2 oldu. 3-2 ve boş qoruşdu. Bu da aləm dedi birbirine. Aləm dedi birbirine. Aləm dedi birbirine. 3-2 oldu hesab. Hesab 3-2. Hesab 3-2. Kərimov Rəvanı bıraxdılar da get biraz. Eşələn meydançıda gülün ağacdan gülünüyüz de. Kərimov pas keçmədi. Nağıyev gedir. Oyna, oyna, oyna. Aziz, Niyaz. Niyaz. Aziz. Xaroş, çox suyu qolunuz açdı bu. Elayi, səni yox. Qızışıvdır, şərq qərb komandası. Qızışıv, muzışıv. Yer vurmaq lazımdır, oynamaq lazımdır. Risk eləmir, Əsədov risk eləmir. İli. Qapıyı çatan qapıya qoyur. Çatan elə qoyur qapıya. Kərimov Rəvan. Yox, keçə bilmədilər. Rəvan. Yerə brən durdu. Nə durmuzan ağzımın içində. Çaka. Sənan. Olur, olur arada. Sənan da biraz. Deyir nəsə top elə bir yumru deyə ona görə. Ondan da şey. Hər şey deyir top yumru deyə ona görə. Amel. Amel de boşluğu. Köşe zərbələr var. Oy oy oy. Niyaz Üzü. Bravo Niyaz Üzü. Perspektivli oyuncu isti. Niyaz Üzü. Uzun bir atış. Yok. Birinci asist olacak. Harda açtı o da başta bu adam. Bu adam harda açtı o da başta. Senan. İli. Doktor ile bilir. Kerimov Rəvan. Rəvan kaşıp bakır. Rəvan aktarır. Gedir özü üçün. Ara geçsin ayabırken. Oy. Oy oy oy. Amile bak amile. Kaşı Niyaz. Oy oy. Niyaz ne var? Ya bu Niyaz arada kızışıyor riski. Resmi kızışıyorsa ne kaçak edecek? Alınmadı uzun bir atış ve şato. Amine. Arkaya. Aziz, Edo. Eh, saxladı. Amın saxla qoy yerə. Amın yerlə ver. Meydansa 2 metrdə çaddım atırsam qutarır. Qoşuşu, su qonlu bir çıxdı ver rahat. Biz gözünün heç zad da dınq eləmədi. Deydi. Kərimov deyir, yorulmuşam. Mən nə qədər oynanım, gündə 5 dəfə. 5 dəfə futbol oynayır. O futboldan çıxıb futbola girir. Nə qədər futbol oynayır onlarda? Adam deyilsin. Ya kim deyir da bəs? Nə deyin dərin? Yaxşı bir dəqiqə fazla verin. Bizə yaxınlaşaq görək. Profesionalist ki komanda nə fikirləşir, nə düşünür? Qəşək oyun gedir. Hesabda 3-2-dir. Bir top fərqi var. Qəşək oyun gedir həqiqətən də. Və fikirlərini ödəmək istəyirəm. Bu cavan oğlanın fikrini ödəmək istəyirəm. Aziz, buyurun. Təəssüratlarınızı bölüşün bizlə. Təsirətlər inşallah qəribə lazımdır. Tərrəmisiz dəsən. Olur da arada lazımdır. İnşallah sizlərlə İnşallah, təşkil, yaxşı, süpürsün. Ola bilər, puan ola bilər. Və buyurun, Fərid, çox. Bizim bu şəxsiyyət rəsqəri, şəkillərimiz bizdə yaxındır. Gəl burada. Ara, nə kredit götürsən bizim anımızda. Heç kimə deyim, ona heç kimə deyim. O sonra zibili çıxar, lazım, heç kimə deyim. Heç kimə deyim, heç kimə. Buyurun, görsənmirsiniz, buyurun. Ay, mamoğru, nə dərsə mamoğru. Yaxşı olasın, yaxşı olasın. Birbaşa, birbaşa oralıq seni bu. Bunun eləməsini alıb çəkəsən, başqa heç nə. Başqa heç nə. Başqa heç nə. Başqa heç nə. Yaxınlaşım yaşlılara, yaşlılar yönəf keçdi, yaşlılar.
Söhbətlər gedir, söhbətlər. Oo, siz Akrasiyin qapçıyısınızsınız. Sahil Zəmənzadə. Sahil Zəmənzadə. Prof Sahilçi qapçıyız. Deyirəm sizə. Böyünlə bir kalebinlik, kalebinlik. Hakim, hakimdir, davaydan. Gəlin, gəlin, gəlin. Ağzından için deyir, gəlin, gəlin meydanca mərkəzinə. Hoşum, like verin, abone olun, paylaşın. Fasilədən sonra yenə də birlikdəyik. Hala. Hörmətli izləyicilər, qalamızda bu izləyicilər. İkinci izləyə başlayırıq. İkinci izləyə başlayırıq. Rəcəyin deyiməyiz, qoy bas getdi rəqibə. Çoka. Və indi ikincisi də nələr baş verəcək? Birincisi də sonra hesab 3-2-dir. Real Madrid'in xeyrinədir. Yaşlılar. Yaşlılar, yaşlılar düzdür. Qatayev. Bilik, top dirildi. Fərid, yaxşı oynadın burada. Ne oluyor ayım? Ne oluyor ayım? İki ayak sokmuştu orada bir. Bayram topu çıkardın da ayağına değdi Ferdin. Bayram uzaktan Kerimov Settar okşuyor. Kerimov Settar. Qədim qalan zaşitnikine. Kalon kimi zaşitnik var. Qədim qalanın Bayramdan okşuyor. Kerimov Settar. Kim tanıyırsa özü bir... Özü bildi kimi deyirəm. Vəhşi bir zaşitlik var. Qədim qalada. Oy, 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 zarif qap. Getmədi qapıya bu deyir. Dəqiq olmadı. Sahil. Uzun bir ateş. Əsr qapçı istibar. Əsr qapçı satışıla bu. Xoruş, Amil. Basçı bayram. Bayram gedəcək. Bayram, bayram, bayram. Hoppa. İli. Sola. Şaka. Solcuna. Samir, Şoko. Şoko gidecek, yok geçen bilmedi. Kerimov, Revanga, Şebi ötürme. Ben yardım, iki, üç, burada. Sarı deyir, ne oldu bu? Bu kısa vahtladım diye riski burada bir. Pelikod eleyemedim. Ala, gittin. Zerne deyir, yok olmadı. Bir hemen terremre, ne deyir terremre. Ben iki oyun diri katıram ona buraya. Ter, bir gram ter yoktu. Skola girecekti bu. Ferit, Ferit deyir, emri bu kadar. Şehzi vesikaları Fırat Müzan cemaattan. Geç adamı hamımız adına kredi götür. Sen ne varsa niye sen oradasın? Tere dileme deme, işime deme. Bilerler. Sonra yaxşı olmaz. Bilerler yaxşı olmaz. Her ay bir nefer adına kredi götürən de elbette ki. 2 tane villa, 3 tane harici maşin. Oy oy oy, 3 tane harici maşin dişlemiyorlar. Ey almaqlar. Sahil uzun bir ateş. Yaxşı oynadı. İli. Keçə bilmədi. Qaltayev. Xaroş Qaltayev. Qaltayev. Qaltayev barba gedir. Hələ top uğrunda. Amir. Əziz. Kərimov Rəvan. Səri bir pas. Səni dəqiq olmadı. Və Rabona ötürməsi. Bayram. Bayram, bayram, bayram gedir. Bazı keçdiriyor. Və Şoko. Şoko deyir gözlə. Dur orada gözlə məni. Dur orada gözlə. Gözlə yarım gözlə. Allah. Qapıda dəyişiklik var. Gördüyünüz kimi Real Madridin heyətində Bayram Avsiyev meydançaya daxil oldu. Əsədov evin getdi istirahətə. Getdi bir papros çəkməyə. Oy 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 Rəvan səni sahil çıxardı. Həmən boşlu qapçıymış bu. Elə adı ilə rəhbərdir, amma əsr qapçıdır. Adı rəhbərdir. Rəvan. Arxıya bu intrisans gibi ötürmək Amil. Qoyacaq, bir qapı qoyacaq. İli, ili gedir, paslı verdi. Samir. İyi, yaxı, çox uzun getdin.
Samir ve kontratak olabilir. Terlan geldi, tapası verdi. Zahane olacaktı. Üzüldür başını kaçır derimden de. Kıldırı şoldırı salım da. Başımı yumdu, yaman kaçtır başım. Bayram, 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 bayram. Bir eleyecek, bayram gelir, bayram. Oy, üçü defer birden daha mı? Ne var lan? Oy, oy, biraz sakin, biraz sakin. Biraz sakin, biraz sakin. Biraz sakin de şey. Biraz sakin. Birbirinize düştüğüm, birbirinize düştüğüm başka işler. Diğer hayatı öyle yaşa ki pişman olmayasın. Futbolu öyle oynar ki sonra pişman olmayasın. Şako buradan vurabilir. Yok kaçacak abi siz bayramım yerinde bayramım. Bazlı Borutinski. Bazlı Borutinski kapısı isti. Biliği. Bak kapısı ya. Yenem de bazlı Borut'u kapısı. 3-2 de hesap. 3-2. Şaka. Farroş. Farroş Bayramov. İyi. Yok ey yok. İmkan vermediler. Hep blokluyla sırası. Amel. Amel gelir. Amel gelir. Amel gelir. Amel gelir. Ve fol. Ve fol var idi. Ay kim diye yabra. Ay kim diye yabra. Svetoforun ışığı sarı yanlı gözünde sen. Sen gözde dikkatli ol biraz. Dikkatli ol. Bu ne matin ol. Her şey yakışı olacak. Fitlen ay kim diye. Sarı kart verdim diye fitlen. Revan Kerimov. Avropiski çempiyondu bu oğlan. Ağır çekili. Ağır çekili kategoriyada. Köşe bayram gelir, bayram gelir. Yok. Şaka. İyi Samir. Bayram. Biraz değek olmadı, biraz değek olmadı. Küçden zarf olacak. Gili. Arkaya. Kaltayık. Top, top geçti. Real Madrid oyuncu istedi. Köşe Real Madrid oyuncu istedi. Amina'da kişiyip, Amina'da kişiyip. Terremyen oğlan be, Terremyen oğlan Amina'da kişiyip. Eli. Uzun merkeze yok. Geçmedi Ferit. Oy, oy, oy. Kakoy pas. Kakoy pas. Terlan, Terlan geldi, Terlan geldi. Basla, verdi. Yok. Terremyen oğlan top çatmadı. Aziz. Sağa Kerimov Revan tabanız koy Terlan duva çattır bu bez de boyuz oyuncuyuz. Karoş karoş kaldı Tayyip Samir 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 arkaya Eli Bayram bu kadar iki yaşlılarda da Eli iyi kapsiye çıktı kapsiye çıktı. Oynamak lazım lan kimdir oyunuz oyunu. Bayram. Oy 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 oy. Kerem oraya bana üzmeye çıkarmaya kapçıyız lan. Yok hele ki. İyi iyi. İmkan vermediler. Ne direği yok iyi yok. Ferit topa çattı. Ferit bakır. Cız öyle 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 diyor. Ağlar. Out ağlar dedi. Revan. Sağa Aziz. Sonra bir pas. Amil. Gol. Amirdir. Terremyen oğlan gol vurdu. Maalesef Amir. Amir de kişiyip. Terremyen oğlan. Bravo. Dört iki. Kaltayev. Kaltayev bakır. Kaltayev. Arkaya bayram. 4-2 oldu hesap. Pas çeşmedi. İliye topa çattı ve out yaşıyorlardı. Evet.
Şehrevan Kerimov. İyi gol. Daha bir gol. Boş nöqtələr də bunlar. Boş nöqtələr də bunlar. Kerimov Revan. Komandanın boş nöqtələri tapılar. Bak. Valla. Bu cavan olan. Bu kıvrım başı olan. Vura vura gelir. Vura vura gelir. Gülür. Sevinir. Dil gol vurdum. Sevinir. Rəqibin boş nöqtəsi tapıb. Real Madrid. Xətlin sting, xətlin setkan arasında bir dənə dıngılış yeri qalır, dıngılış. Yapışmışıq turbayı, turbayı yapışmışıq. Xarroş, Hüseyin'e bak, Hüseyin sana var kimi de, əcdahadır. Əcdahadır, əcdahadır. Çoşi. Eşşək. Evet, topa birinci, sahil. Sahil ilə gəl bura. Getdik, davay. Bayram uçtum, davay. Üç, üç qabağa, üç qabağa, ey qabağa, gidin qabağa. Uzduruq, ey kutu uzduruq. Davay, dedilin biraz. Ver jivoy, ver jivoy. Eli, sola. Şaka. Iglavoy. A kim dedi Iglavoy'dan? Samir. Eli. Stadyondan ne kadar biraz mesafe. Biraz eynini götürdüm ben. Ama setkanı biraz eynini götürdüm ben. Ama onsuz da meydanca dıngılıştı da. Meydanca da iki adım atırsan kurtarır da. Bunun biraz setkasını biraz aynı eleyim ben. Biraz aynı koyun. Cemaat burada da... Cemaat burada məhəbbət yaşayır. Cemaat məhəbbət yaşayır setkayla. Ay kimdir atı? Gelin gelmişler. Devam. Biraz önce Jostkis atacak. Jostkis atacak. Hissedelim ki Jostkis atacak oyunu. Devam. Ya Samir narazdır stüdyodan. Ay kimle narazdır? Coşi. Biraz yavaş, biraz yavaş şu an, biraz yavaş. Joski Sartre oyunda Joski Sartre. Samir. Joski Sartre yavaş yavaş isteyelim ki. Joski Sartre bir elit söndü. Biraz sakite şu an, sakite çevir şu anlar. Profilaktik söhbətlərə ihtiyac var məncə. Biraz sakite şey lazım deyil, biraz söhbətlər lazım deyil. Burada futbol oynamaya gəlmişik, hamımız bir milləti, bir qardaşıq. Bir kardeşik, bizim heç kimdən bir problemimiz yoxdur. Futbolda olur, keçir, gəl. Gəl çıxaq bir simişka çıxdıyaq. Nə deyim? Biraz yumuşaq oynayaq, biraz yumuşaq oynayaq. Biraz sakitleşir, biraz sakitleşir. Hakim, biraz da var, jivoy ol, biraz. Uşaqları sakitleşdir, lazımdır, öpürəmdir, hamızı öpürəm. Sakitleşin, sakitleşin. Birbirinize girmeyin, birbirinize girmeyin. Fair play nümayiş ettirin. Fair play. Fair play nümayiş ettirin. Biraz fair play nümayiş ettirin. Sakitleşin, bak bak bak. Sakitleşin. Sarı kart. Samir'e sarı kart verdiler. Neyse, deyəcən oyuncu Samir ilə Xəlin arasında, hakimin arasında biraz şəxsi qərəzliyi var. Çoxdan ki, söhbətlərdir, yəni. Belə baxıram ki, yəni bu sırf bu turnirə görə deyil. Necə başqa söhbətlər ortada. Bu
uzun bir oturmayık. Şarmov deyir, böyle yok, böyle yok. Biraz ince bir, ince ol biraz, ince ol, ince. Şaka. Merkez eğli. Hamile bak, hamile sördünün katır diye terremem. Ben ter olur, ebe çoğur. Sördünün bakram ile atın katır, ora katır, bura katır. Ara bakırsa yine hamile gözün, ara bakırsa hamile gözün ama hamile diye terremem. Camattan su akar vedreyle. Camatın maykası ucu. İki partiye sıkılıp ucu kurdulup. Oy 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 oy, ne yaptın sen abi? O kapçis yerinde değil. Hamile yok. Ana terremeyen oğlan da kısa kankret. Terremeyen oğlan hamile. Hatta hamile. Hatta kişiye hamile. Köşe ha. Oh seh kanlı. Pas geçmedi. 5-2 hesap. 3 top üstünlüğü var Real Madrid kemanasına. Real Madrid kemanasına 3 toptu. Köşey. Hoppa. Köşey Terlan gidecek. Geçə bilmedi. Top hareket Terlan'da kalır. Köşey uzun bir ötürmeye boşluktu. Terrem yeni oğlan bazını verdi. Ferit iyi. Bir daha ne? Gol ala. Terrem yeni oğlan bravo. Amin ada şif. Amin ada şif. Bravo. Malis. Terrem ye gol vurur. Terrem ye gol vurur bu adam. Böyle şey yok daha. Yani böyle insanın fizyolojisinde böyle şey yok daha. Yani böyle unikum da bu adam unikum. 6-2 oldu hesap. Toshi. Buradan kapıya koyabilir. Stadyonda Allah'tan. Allah'tan bir tane top var. O da bir de göğün göğüde uçtu. Korur. Diyelim bana diyelim. Bu adam hardan çıkır, hardan gelir bilinmiyor. Da. Bu hardan. Bunda bu istidat, bu kabiliyet, bu. Nefes hardan gel, üçüncü dıxan ya da beşinci dıxan işdir bunda. Neçə motordur, neçə klapandır bu. Xoruş, xoruş. Köşey. Solak Altayev, Şako, pas keçmədi. Köşü. Zzzz. Köşü. Uzun bir ötürmə, Revan Kerim otobasada çatdı da. Aminin zərbəsi gol. Saxlamadan deyirəm də bu adam nə yer, nə içir, nə yaşayır. Hə, bu belə oynular. Hə, nə var rə bu, nə? Nə var rə bu, bu adam nə var rə? Bu kimdir belə bu adam? Amil ata kişir. Amil ata kişir. Düz deyə şərq. Qərb komandasını əlbəttə ki, qapçısız oynamağı. Düz Sahil Səmədzadə. Rəhbər olsa da, amma qapçı kimi. Profesionalist ki, qapçı istəyir. Ve kapçının Orhan'ın zedelenmesi komanda için baha başa geldi biraz. Ve ona göre de mütlak şekilde oyuna hemşe iki kapçıyla gelmeye lazım. Her şey baş verebilir. Hiç kim hiç neden sigorta alınabilmez. Şaka. O çok uzağa bıraktın. Çok uzağa bıraktın. Terlan. Faroş merkeze. Sola oynadı. Revan. Sağ Cina. Toshi. Arkaya. Baran Hüseyin ve şey. Terlan. Hoppa. Niyaz da meydan. Cegale çıkmış. Niyaz. Sola. Nagif. Yakşı oynadı. Topu görebilmirəm. Oy oy oy, ne yapıyoruz ya? Şey teknik oyuncu işte Niyaz. Sola Kerimov. Sarı pas keçmədi. Out. Real Madrid çok spesifik forması var. Hərəsi bir forma giyinir. Hərə bir forma giyinir. Şu ortalığa. Oy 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 oy.
Kim idi bu Tərlan? Tərlan idi. Xəzər TV-li oğlan bu. Dəstəboyis oyuncuyuz. Xocayev Tərlan. 8-2 oldu hesab. 8-2 bəli. Qapçısız çox çətindir. Çox Orxansız çox çətindir. Oy, ay, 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 gol. Yox, yox. Çətin məsələdir, əlbəttə ki. Fərid də gol vurdu. Fərid xəbəri yoxdur. Şu adına 5 dənə kredit götürmüşəm. 5 dənə kredit. Adına 5 dənə kredit götürmüşəm ki. Şaka. İliyev. Taymın bitməyənə təxminən 5 dəqiqə vaxt qalıb. Təxminən 5 dəqiqə vaxt qalıb. Xoruş. Akrobatiski bir zərbə idi. Bayramov. Çoşi. Bu gedişatla çox güman ki Real Madrid növbəti 3 xalını qazanacaq və nəzərə alsaq ki, dünənləri veteran komandası qalib gəlib. Onda Feda. Al. Nəzərə alsaq ki, dünən veteran oldu. Onda Nəzərə alsaq ki, dünən veteran oldu. Onda uşaq. Birinci yerdə veteran, ikinci yerdə Real Madrid olacaq çox böyük ihtimal. Qaraşı. Oldu, yes. Yes, Hedo. Dolu oğlan Hedo. 8 nömrə oyuncuyuz. Kim vuracaq buradan? Yox. Bu səfər alınmadı. Koşu. Niyaz. Mərkəzə Qaltayev. Bayramov. Olsun Bayramov. Bir yavaşdan. Yavaşdan olur. Nədə olur? Kim? Haran? Var. De yaxınlaş, de yaşıla. De. O. De durur orada qardaşlar. Da onlar da onlar götürür. Bilmirəm axı. Kim vuracaq buradan İli? Canlı səddi. Düzdülər, qoydular. Yaxı yiyən. Canlı sədd. Yaxşı düzülmüşdü. Bayram. Sıx oyunlar. Sıx oyunlar. Yazı. Oğlum ne var siz? Ne izliyorsunuz? Ne baş veriyor burada? Bu ne? Ne var siz? Ot yaşalardı. Bayram. Özü. Tez oynadı. İyi. Gol. Hala. Mehdiyev. İlahi. Mehdiyev İlahi. 9-3. 9-3 oldu hesab. Niyaz. Arxıya. Nuno. Coşi gedir. Sürətlə yığa Coşi. Gedir. Çərbaz. Ay. Təşimov. Tismogbi. Nonismog. Uf. Yox. Dolu oğlan Hedo alınmadı. Bayram.
Dili. Döşe sağa. Sen an. Dili. Hele ki top yaşlılarda deli. Döşe. Bayram. Bayram gidecek. Bayram öz üstüme gezecek. Dili. Döşe sağcına. Sen an. Nagiyev. Vestio. Uzaklaştırdı. Vestio. Kim ne diye daha besti. Oyunda kurtardı. Yedin istirahat edin. Dincelin gidin. Timin. Çim eriyin gidin. Yen çim eriyin. Saydan zattan için istirahat edeyim. Tebrik ederim Real Madrid. Piyaniye bakı komandasının geleviyle. Onlar rəqibi şerq qərb komandasına uğrar arzu edilen çok yaxşı oynadılar ama kapıçın olmamağı elbette ki komandaya büyük bir zərb oldu. Kapıçın olmamağı komanda için büyük bir zərb idi. Uğurlarımıza. Gələn yürüyüşlere de sağ olun. Sağ ola qalın. Uğurlar.